Bu gün yeni əlavə olunan EHM-lərin tarixindən sizlə danışacağıq. Yəni elektron hesablama maşınlarından danışacağıq. Nəyi başa düşməsə zəhmət olmasa soruşarsınız. Diqqətlə qulaq asın. Düşünmürəm indi bu balaca bir hissə var. Oradan bir sual düşür, amma indi hər ehtimal belə deyək də bunu da deməliyəm. Bilmək olmaz bunları valla. Elektron hesablama maşınları, yəni EHM-lər. Eramızdan əvvəl ilk dəfə, yəni bu müasir qurğular yaradılmamışdan əvvəl hesablamalar aparmaq üçün Romada barmaqlarımızdan istifadə olunurmuş müəyyən bir müddət. Sonra yenə bizim eradan əvvəl 5-ci, 4-cü əsrdə Yunanlılar gördüyünüz sağda abak adında bir qurğu yaradıb. Bildiyimiz şotqad, yəni salamin lövhəsi. Nəm sonra 1642-ci ildə Blaise Pascal cəmləyici maşını hazırlayıb. Daha sonra 1673-cü ildə Leibniz mexaniki arfometr adında toplama, çıxma, vurma bölməni yerinə yetirən qurğunu hazırlayıb. Bu proseslərdən sonra Babbage 1830-cu ildə elektron hesablama maşınlarının elə bil əvvəl yaranan bir növ cəmləyici maşını hazırlayıb. Bu elə bil ki, Babbage'in fikrincə, yəni proqramla işləyən maşın olmalı idi. Analitik maşın da deyirdilər buna. Bir növ proqramla işləyən maşın olmalı idi və verilənlər ambarda saxlanmalı idi. Onun proqramçısı isə Ada Lovelace adında bir qadın olub. İlk proqramçı şəxs olaraq da tarixə düşüb. Sadəcə olaraq Babbage'in ömrü imkan verməyib ki, bunu bu yaratsın. Sonra nə 1930-cu ildə Engima adında 2-ci Dünya müharibəsində necə deyim, 2-ci Dünya müharibəsi zamanı Almanların kod sistemini sındıran Engima adında maşını hazırlayıblar. Bu mərhələlərdən sonra nə ZUS Z1 adında onluq say sistemindən işləyən maşını hazırlayıb. Nəhayət 2-ci Dünya müharibəsindən sonra John von Neumann, Goldstein və Beris bir yerdə ENIAC adında ilk maşını hazırlayıblar və bununla da kompüter erası belə deyək də artıq yavaş-yavaş başlayıbdır. Bura qədər mən inanmıram imtahana bir sual düşüb, buradan o tərəfəsi bizə lazımdır. Elektron hesablama maşınları nəsillərə bölünür. Nəsillərə bölünərək inkişaf edib bugünkü günümüzə gəlib çatıbdır. Və bu maşınların birinci nəsil, ikinci nəsil, üçüncü, dördüncü, beşinci, altıncı nəslə qədər növləri var. Birinci nəsil kompüterlər element bazası elektron lampalar olur. Və əməli yaddaş qurğusu kimi maqnit nüvəsindən, yəni RAM istifadə olunubdur. RAM-ın yerinə maqnit nüvə adında bir belə deyək də qurğudan istifadə olunur. Xarici yaddaş qurğusu kimi aşağıda gördüyünüz perfokartdan istifadə olunmağa başlanıbdır. Yalnız rəqəm tipli informasiyanın emalı mümkün imiş burada. Yəni mətn tipli informasiyanın emalı mümkün deyilmiş. Yəni bu hərf tanımırmış, belə deyək. Elektron lampa da aşağıda. Deməli element bazası elektron lampa oldu. Əməli yaddaş maqnit nüvəsi oldu. Xarici yaddaş perforkart oldu. Sadə riyazi hesablamaları yerinə yetirilmiş 10.000-ə qədər. Daha sonra bir müddətdən sonra bu illər bizə lazım deyil. İkinci nəsil kompüterlər ortaya çıxdı. Element bazası bunların yarımkeçirici diodlar olub. Buna tranzistorlar da deyirlər. Əməli yaddaş yenə maqnit nüvəsi imiş. Artıq xarici yaddaş qurğusu olaraq maqnit lentdən istifadə olunmağa başlanıb. Yəni bildiyimiz streamer kaset. Artıq biz bayaq dedik ki, birinci nəsildə mətn tipli informasiyanın emalı mümkün deyildi. Amma artıq bu nəsildə mətn tipli informasiyanın emalı da mümkün oldu. Simvolik dillər, yəni alqoritmik dillər deyirlər, ona keçid baş verdi. Yəni proqramlaşdırma dillərinə xas o dillər olur. Bax, onlara keçid baş verir. Alqoritmik dillərdən ilk dəfə burada istifadə olunur. Və xarici qurğuların əsas qurğularla, yəni daxili qurğularla paralel işləməsi tam həll edilməyib, qismən həll edilibdir. Deməli, element bazası tranzistorlar olub,
Yarım keçiricilər, diodlar da deyirlər buna. Əməli yaddaş maqnit nüvəsi olub. Xarici yaddaş maqnit lenti olubdur. Mətn tipli informasiyanın emalı burada mümkün olubdur. Alqoritmik dillərdən burada istifadə olunubdur. Aydındır. Nəsil sualımız var bura qədər. Birinci nəsil kompüterlərin element bazası nə idi? Kim deyər? Elektron lampalardı. Xarici yaddaş qursu nə idi? Bəs əməli yaddaş nələrdən təşkil olunurdu? Mətn tipli informasiyanın emalı mümkün idimi? Xeyr. İkinci nəsildə element bazası nə idi? Hə, yarım keçirici diodlar idi. Əməli yaddaş maqnit nüvəsi idi. Xarici yaddaş nə idi? Streamer, yəni kaset. Mətn tipli informasiyanın emalı mümkün idimi? Aha. İndi gəlirik üçüncü nəsil element bazasına və alqoritmik dillər ikinci nəsildə olur. Üçüncü nəsil kompüterlərin element bazası integral sxemlər olubdur. Yəni, kiçik integral sxemlər və yaxud mikroelektronika elementləri də deyirlər buna. Əməli yaddaş yenə maqnit nüvəsi olubdur. Xarici yaddaş qurusu maqnit disk olubdur. Bu dəfə artıq nədir? Lentdən diskə keçid baş veribdir. Teleemal sistemi burada istifadə olunub, yəni uzaq məsafədən idarə. Modulluq prinsipi deyirlər, əlavə qurğular qoşma imkanı kompüterə. Yəni bugünkü gündə qoşuruq əlavə qurğular. O burada istifadə olunmağa başlanıb. İlk dəfə əməliyyat sistemi burada istifadə olunub kompüterlərdə. Monitordan, klaviaturadan istifadə olunmağa başlanıb bu nəsildə. Yadımızda qalsın. Və multiproqram rejimi, yəni eyni anda bir neçə proqramdan istifadə etmək. Məsələn, Word-lə işləyə-işləyə başqa bir proqramla da eyni anda işləmək. Və yaxud telefonda musiqiyə qulaq asarsa, oyun oynamaq. Modulluq prinsipi, yəni əlavə belə deyək də, bir növ necə deyim, istifadə olunmağa başlanıb. Modulluq prinsipi dediyim kimi əlavə qurğular qoşmaq imkanı burada istifadə olunmağa başlanıb. Və aparat proqram təminatı burada bir istifadə olunmağa başlanıb əsas. Yəni bərabər bir yerdə istifadə olunub. Bu nəslə qədər aparat əsas imiş. Bu nəsildən etibarən artıq aparat proqram təminatı bircə istifadə olunmağa başlanıb. Və asilxon dəyişilə bilən quruluş. Yəni belə deyək də, xarab olan qurğunu birbaşa dəyişmək mümkün olub. Bu nəslə qədər ana plata üzərində hər hansı bir qurğu xarab olarsa, toki ana platanın özünü birbaşa hatırlarmış, təzəsi ilə əvəz edilmiş. Amma bu nəsildən etibarən birbaşa platanın üzərində olan xarab olan qurğunu dəyişmək mümkün olub. Başa düşdük də yəqin ki. Bu belə. Biraz narahatam, üzrlü sayın səsimə görə. Dördüncü nəsil kompüterlər. Böyük və çox böyük integral sxemlər burada istifadə olunmağa başlanıbdır. Element bazası buydu. İlk üç nəsildə əməli yaddaş maqnit nüvəsi idi. Bu nəsildə isə artıq əməli yaddaş integral sxemlərdən təşkil olunmağa başlanıb. Xarici yaddaş qursu kimi hələ də maqnit disk və yaxud optik diskdən istifadə olunmağa başlanıb. Və bir növ əsas vacib məsələ fərdi kompüterlər bu nəsildə yaranıb. Yadımızda qalsın, fərdi kompüterlər bu nəsildə yaranıb. Bu nəslə qədər mən evdə gəltirib kompüter istifadə edə bilmirəmmiş. Bu nəsildən etibarən artıq nədir? Fərdi kompüterlər yaranıb, kütləvi istehsal olunmağa başlanıb. Və mikroprosesor bilirsiniz nədir? Kompüteri idarə edən əsas qurğudur. Kompüterin beynidir. Burada kəşf olunubdur. Yadımızda qalsın. Diqqət eləsəz, ilk üç nəsildə əməli yaddaş maqnit nüvəsidir. Bu nəsildə artıq nədir? İntegral sxemdir. Fərdi kompüterlərin kəşfi, mikroprosesorun kəşfi, böyük və çox böyük integral sxemlərdən istifadə. Bu nəsildə artıq istifadə olunmağa başlanır. Bura qədər sual olan var. 5-ci nəsil və 6-cı nəsil kompüterlər var. 5-ci nəsil kompüter bunlar bugünümüzün, gələcəyimizin kompüterləridir.
Suni intellektə və neyron kompüterlər adlandırılır. Suni intellektə əsaslanan və neyron kompüterlər, yəni insana bənzər kompüterlər adlanırlar. 5-ci, 6-cı nəsillərdə. Bu dediyimin hamısı burada qeyd olunubdur əlavə olaraq. Yəni cədvəl formasında yazılıb. Başa düşdünüzmü? Burada qısa bir konspekt kimi baxa bilərsiniz. İndi qulaq asın. Kompüterlərdə arxitektura anlayışı var, bir də struktur anlayışı var. Kompüterin qurğuları və onlar arasındakı əlaqə kompüterin strukturu adlanır. Yəni kompüterin strukturu deyəndə müəyyən səviyyədə kompüterin tərkib hissələri və onlar arasındakı əlaqə kompüterin strukturudur. Yəni təsəvvür edin ki, 5 dənə qurğu və onlar arasındakı əlaqə bu kompüterin strukturudur. Arxitektura deyəndə isə kompüterin qurğuları və onlar arasındakı əlaqə hansı qaydalarla əlaqələndirilir? Bax, qayda sözü sənin açar sözündə arxitekturadır. Bunlar bir-birindən səhv salmamaq üçün. Kompüterin qurğuları və onlar arasındakı əlaqə kompüterin strukturudur. Kompüterin qurğuları və onlar arasındakı əlaqə hansı qaydalarla əlaqələndirilibdir? Bu nədir? Kompüterin arxitekturasıdır. Və kompüter arxitekturası 3 yerə ayrılır. Hesab məntiq imkanları, aparat vasitələri və proqram vasitələri. Hesab məntiq imkanları adından məlumdur. Yəni, məntiqi bir şeylərdir. Əmrlər sistemi, verilənlərin formatları, işləmə sürəti. Hesab məntiq imkanlarıdır. Bax, bunları yaxşı-yaxşı öyrənmək lazımdır. Aparat vasitələri, yəni kompüterin qurğuları, bax, kompüterin strukturu ilə aparat vasitələrinə aiddir. Kompüterin strukturu, yaddaşın təşkili, giriş-çıxışın təşkili bir idarə etmə prinsipləri. Bu da nədir? Aparat vasitələrinə aiddir. Yadımızda qalsın. Diqqət eləsin. Proqram vasitələri, bax, proqram təminatı 3 yerə ayrılır. Sistem proqram təminatını əməliyyat sistemi kimi fikirləşin. İnstrumental proqram təminatını proqramlaşdırma dili kimi fikirləşin. Bir də tədbirli proqram təminatı istifadəçinin qarşıya qoymuş məsələlərin həllidir. Yəni ki, belə deyək də, əməliyyat sistemi, proqramlaşdırma dilləri, tədbirli proqram təminatı nədir? Proqram vasitələrinə aid edilir. Yaxşı-yaxşı öyrənirik. Bu getdi belə. İndi bir də nə var? Neyman arxitekturası var. Neymanın arxitekturası əsasında prinsipləri var. Neymanın 4 dənə prinsipi var. Neyman deyir ki, kompüter proqramla idarə olunan avtomatdır. Yəni, kompüterin işləməsi üçün mütləq şəkildə nə lazımdır? Proqram lazımdır. Proqram bir tərəfdən kompüterin işini idarə edir, bir tərəfdən də istifadəçinin qarşıya qoymuş məsələsini həll edir. Yəni, proqram olmasa kompüter işlətmək olmur. Sonra Neyman deyir ki, kompüter ardıcıl ünvanlanan vahid yaddaşa malikdir. Həqiqətən bu belədir. Bax, fikir verin zəhmət olmasa. Bax, mən nəsə açıram, düzdür? Bax, bu qovluğa daxil oldum. Buradan tutaq ki, bu qovluğa daxil oldum. Tutaq ki, buradan bu qovluğa daxil oldum. Tutaq ki, bunun içərisindən... Yəni, diqqət eləsən, hər şey bir-birinin içərisindədir. Ona görə Neyman deyir ki, kompüter ardıcıl müraciətli vahid yaddaşa malikdir. Yaddaş bir tərəfdən kompüterə aid verilənlər salır, bir tərəfdən istifadəçiyə aid verilənlər salır. Sonra Neyman deyir ki, əmrlərlə verilənlər arasında aşkar şəkildə heç bir fərq yoxdur. Əmrlərə də verilənlər üçün baxmaq olar, üzərində iş görmək olar. Yəni, sən kompüterə əmr verirsən. Əmr verəndə o kompüterin daxilində çevrilir, olur verilən. Yəni, data. Məsələ budur. Bir də deyir ki, Neyman, verilənlərin təyin edilməsi aparat səviyyəsində yox, proqram səviyyəsində aparılır. Bu nə deməkdir? Bax, fikir ver. Kalkulyatorda hesablama aparırsan. Düzdürmü? Hesablayacağın ifadəni bir növ proqram hesablayır verir də sənə. Ona görə deyir ki, verilənlərin təyin edilməsi aparat səviyyəsində yox, proqram səviyyəsində aparılır. Başa düşdüyümü mən? Sonra kompüterlər təsnifatına görə aşağıdakı hissələrə bölünür. Element bazasına görə nəsillərə bölünür. Bayaq öyrəndik ki, 1-ci, 2-ci, 3-cü, 4-cü nəsil kompüterlər var. Təyinatına görə
universal kompüterlər var. Yəni hər işdə istifadə olunan. Bizim kompüterlər məsələn universaldır. İxtisaslaşdırılmış kompüterlər var. Yəni məsələn şəhərdə ödəniş terminalları var. Diqqət eləsən o da bir kompüterdir. İxtisası nədir? Ödəniş üçün nəzərdə tutulub. Məsələ budur. Problem yönümlü kompüterlər var da, müəyyən sənayedə istifadə olunur problemlərin həllində. Yəni təyinatına görə universal ixtisaslaşmış problem yönümlü kimi növləri var. Uyğunluğuna, yəni oxşarlığına görə isə kompüterlər aparat uyğunluğu var, yəni qurğuların bir-birinə oxşarlığı. Belə başa salım sizə. Təsəvvür edin ki, eyni firmanın məhsulu 2 dənə telefon. Tutaq ki, hər hansı Samsung firmasının tutaq ki, telefonu. Bir-birinə diqqət eləsən nətər necə oxşuyur. Bu aparat oxşarlığı uyğunluğudur. Əməliyyat səviyyəsində uyğunluq hər ikisinin daxilində tutaq ki, Android əməliyyat sistemindən istifadə olunur. Var bir də proqram səviyyəsinin uyğunluğu. Hər ikisinin daxilində 90% proqramlar eyni olur da. Hamısı ikisi də WhatsApp istifadə edir tutaq ki. Bir də verilənlər səviyyəsində uyğunluq, yəni içərisində hamısında informasiya sıfır və birlər şəklində saxlanılır. Uyğunluq yəni oxşarlıqdır. Qabarit ölçülərinə görə isə kompüterlər, super kompüterlər var. O böyük işlərdə istifadə olunur, elmi tədqiqatlarda istifadə olunur, yəni xüsusi işlərdə istifadə olunur. Məsələ budur. Böyük kompüterlər var, tarixdə ilk dəfə yaranan böyük kompüterlər olub. Orta kompüterlər var, mini kompüterlər var, mikro kompüterlər var. Bizim kompüterlərimiz mikro kompüterlər sinfinə aid edilir. Yadımızda qalsın. Bir də işləmə prinsipinə görə kompüterlər növlərə bölünür. Analog, bir də rəqəmsal, bir də hibrid. Yadınızda qalsın. Analog, rəqəm, hibrid olmaqla 3 yerə ayrılır. Yadımızda qalsın. Hibrid yəni həm analog informasiya ilə, həm rəqəmsal informasiya ilə işləyir. Rəqəmsal ancaq rəqəmsalla işləyir. Yəni 0 və 1-lərlə analogdakı bir növ bizim başa düşdüyümüz informasiya ilə işləyir. Məsələ budur. Bu getdi belə. Bir də sizə nəyi deyəcəm, bilirsinizmi? Neymanın fikrincə kompüter 2 hissədən ibarətdir. Mərkəzi isə periferiya hissəsi. Mərkəzi hissədə mikroprosessor, daxili yaddaş qurğuları yerləşir. Periferiya hissəsi xarici hissədir. Bilirsiniz ki, orada xarici yaddaş qurğuları, idarə etmə pultu, mouse'un elə bir köhnə versiyası, bir də daxil etmə, xaric etmə qurğuları, yəni giriş-çıxış qurğuları yerləşir. Mərkəzi hissə ilə də belə deyək də periferi hissəsini əlaqələndirən sistem interfeysidir. İnterfeys əlaqə deməkdir və yaxud buna sistem işini də deyirlər. Yadımızda qalsın budur.